Okay, webdə neler öyrənəcəyik, yəni vizual olaraq nələrisə eləyəcəyik, amma arxa tərəflər VBAPI-ya yaxın olacaq. Ona görə də VBAPI-da nələr qalıbsa, onu bu vizual applicationları yazanda da, yəni həmin hissələrin üzərindən keçəcəyik. İndi mən keçən dəfə demişdim ki, keşləmənin üzərindən keçərik, sonra vizuala başlayarıq. Dəftərləri qatmamaq üçün elə birbaşa vizual applicationlar necə yazılır ondan başlayacağıq növbəti dərslərin gedişində sessionda elə applicationlarımızda istifadə eləyərik. Okay? İndi deməli ki, biz indiyə kimi hər şey yaradırdıq VBE API, daha doğrusu bir cə dəfə yaratmışdıq. Qalan dəfə həmin eyni VBE API layihəsinin üzərində ə, işləyirdik. Okay. Deməli yeni application yaradanda, yeni application yaradanda bizim qarşımıza bir neçə seçimlər çıxır. İndi biz bunların normalda asp.net core web api bax bunu yaratmışdıq. Burdan məsələn filtrləmək olar hansı platforma üzrə, hansı web olsun, desktop olsun vəsaitə. Burdan əslində all platform webi seçəndən sonra burada web application-ları yaratmaq üçün bizə deyək ki, template-lər qabağımıza çıxır. Okay, bunların içərisində fərqli şeylər var, Angular var, React var. Bunlar JavaScript indi keçəcəyik, onun kitabxanalarıdır. Blazer var, bunu keçməyəcəyik, bəlkə ümmi axırlarda haqqında danışarıq. Bir də necə ki VB API var, eyni şəkildə də Web App var. Yəni VB API ancaq API yaratmaq üçündür. Web App dediyimiz artıq ə, belə deyək, bir vizual görünüşü olan bir applicationdır. İndi əvvəl ümiyyətlə Əvvəllər asp.net core-da bir dənə idi. Elə web ə, app var idi. Bu model view controller mantiqi ilə işləyirdi. İndi təzə bir növ də var. Bu buna page based applicationlar deyə. Yəni səhifə bir, səhifənin elə bil vizual görünüşü var. Bir də arxa tərəfdə səhifənin kodları var. Yəni nəyə basanda nə olsun vəsairo. İndi məsələn siz işləməmisiniz də PHP vəsairo bu tipli proqramlaşdırma dilləri ilə işləyənlər, məsələn, PHP-də səhifənin içərisində həm PHP kodunu yazsan, həm vizual görünüş kodunu yazırsan. Bu da təxminən ona oxşar bir yanaşımdır. Yəni bir səhifənin həm vizual görünüşü var, həm arxa tərəfi var. Yəni burada iki tip applicationlar, e, application keçəcəyik. Bir-birinə yaxın bir yanaşımlardır, sadəcə məntiqləri fərqlidir. İndi biz birinci başlayacağıq Model View Controller-dən. Əslində model view controller-dan yox, elə sadə şəkli web app-dir, Razor page-dir. Təzə applicationlar üçün tövsiyə olunan variant budur. E, Bununla başlayacağıq, model view controller-də baxacağıq. Vizual hissələr eynidir, sadəcə məntiq fərqlidir. Birində bizim məsələn modelə deyə bilərik ki, bir student-ın detallarına model deyirik. Control view-a deyirik ki, məsələn student-ın detallarını view-a göstər. Controller də nə edir? Məsələn modeli gətir, database-dən alır, ötürür view tərəfə. Yəni 3 dənə anlaşış var, hərəsi fərqli işlərə baxır. Page'də desəm mənim page-im var, UI tərəfiyim. Elə o page-in içərisində gedirəm, bazadan gətirirəm, göstərirəm. Yəni belə bir şey. Page daha sadədir. Ona görə başlayacağıq bunun üzərindən. İndi burda next deyəndə mənə location soruşur. Mən burdan source, reports, programming in C#, -shop. lesson bizdə nə olur? 40 kod proqram seçdim. Deməli buna deyirik first first web app deyək. Okay. Bunun next deyirəm. Yerini seçdim. Sadəcə heç nə eləmədim. Hə, burada indi fərqli şeylər çıxır qabağımıza. Bir framework seçirik. Hansı framework üzərində olacaq? Biz eləcə 50-la davam ediriz. Çünki 60-da biraz templatelərdə dəyişiklik var. Bir də o dəyişikliklərin üzərindən keçməyə deyib 50-ni keçəcəyik. Axır tuqurlarda 50-dan 60 arasında nə fərqlər var, onu keçəcəyik. Onu danışarıq inşallah. İndi burada authentication type var. Bax biz sizinlə VAPI-da authentication və authorization keçdik, düzdürmü? İndi biz authentication-la və authorization-la danışdığımız şeylər əsasən custom idi. Yəni özümüz öz user bazamızı yaradırıq, öz authentication məntiqimizi özümüz düzəldirik və s. Burda none etsək heç bir authentication olmayacaq. Burda individual accounts desək, Microsoft-un biz danışmışdıq ki, Microsoft Identity deyə bir framework var, hansı ki bu authentication və authorization işləri üçün də userlərin ə userlər, rolları, hansı userin hansı rolu var, hansı userin hansı claimləri var. Bu tipli dataları verilənlər bazasında saxlayır və belə deyək də biz onu istədiyimiz şəkildə customize eləyə bilərik. Bunu indiki halda individual account seçəy, ümumiyyətlə görək nədir. Zaten biz indiki halda bununla davam edə bilməyəcəyik. Bir az HTML, CSS, JavaScript-a baxacağıq. Prosto bu application-ı yaradaq, onun üzərindən baxaq. Yəni individual account seçəsə, heç nə ol, seçməsək təbii ki, heç nə olmayacaq. Burdan 2 dənə seçim var. Biz burdan individual account seçirik. Digərlərini hələlik boş verə bilərsiz. Burada da digər şeyləri boş verə bilərsiz. Hamısı, yəni default configuration-da bir dənə individual accountu seçirəm, create eləyirəm. Bu artıq mənim seçdiyim ə, seçimlərə əsasən mənim üçün web application-ı yaradır. Aynındır. İndi web application-ı yaradacaq. Baxacağıq onun içərisində nələr var və application-ı belə deyək, ayağa qaldırmaq üçün bizdən nə tələb olunur, ona baxacağıq. Sonra artıq application, o application-ın belə deyək də vizual görünməyi üçün mən nələr istifadə etmişəm və yaxud eləməliyəm onlara baxacağıq. Okay, application-u açdır, baxırıq ki, belə bir strukturu var. Burda baxsaq, bildiyimiz standart fayllardır. Proqram CS-in içərisində application-umuz qalxır startup CS-in içərisində mənim eyni şəkildə configure services-ım var və configure-um var. Birində servisləri dependency injection əlavə eləyirdi. Gördünüz ki, biz artıq individual user account seçdiyimizdən bizə ə, database konfiqurasiyalar da olunmuş şəkildə gəlir. Baxsaq, artıq default connection string var. Ə, bu hardan götürür? Gəlib baxacağıq ki, app settings JSON-da belə bir ə, connection string var default olaraq. İndi biz bunu böyük ehtimalla dəyişəcəyik. Məsələn, bunun adını biz local SQL-ə qoyaq. Bunun adını qoyaq. SQL Express local-a. Bunu da first web app qoysaq, ASP.NET first web app digər hissələr olmasa da olar. Okay. Belə dəyişirik ki, locales-cu elə keçsin. Okay. Burada dediyi ki, startup session içərisində database configuration-um var. Eee, database developer entity-nin nəsə filter əlavə elayıb. Default identity. Hə, artıq ə, bizim Microsoft-un o identity framework-ün istifadə eləməyi üçün bizim user bazasının adı user entity-sinin adı, ki, user məlumatlarını saxlayır. O identity userdir. Eee, Burda deyirik ki, məsələn, confirmed account true olsun. Yəni ancaq accountu təsdiqlənmiş istifadəçilər loqin ola bilsin və s. belə bir şey. Confirmed accounts required to sign in və s. belə bir şey. Bunu false eləyə bilərik. İndik halda bizə lazım deyil. Yəni bu artıq o identity framework-un konfiqurasiyasıdır. Və də deyirik ki, bizim storeumuz bu application db context olsun. Yəni identity framework ayrı bir şeydir. Entity Framework başqa bir şeydir. Deyirik ki, Identity Framework-un arxa tərəfdə istifadəçiləri yadda saxladığı yer olsun Entity Framework. Aydındır və DB contexti göstəririk. Bir də Razor Pages. Bu yaratdığımız application-a ASP.NET Core Razor Pages deyirlər, yəni page-based applicationlar. Və burada da dependency injectionlar, daha doğrusu pipeline-ma middleware-ləri əlavə eləyirəm. Bura belə bir şeydir. Sonra mənim page faylım var. Artıq bu page faylında mənim Vizual görünüş üçün lazım olan şeyləri yazacağam. Bunlara mənə peclər deyirəm. Məsələn, index page-i. Artıq burada nə yazılıb onlara baxacağıq. Sonra var mənim data hissəm. Data hissəsində data hissəsi artıq mənim bildiyimiz Entity Frameworkdür. Gördüyümüz kimi burada normalda Entity Frameworkdə biz DB context klassımızı bu şəkildə db kontekstdən törədirik. Identity db kontekstdən yox. Identity db kontekst artıq içərisində e, entitiləri saxlayan başqa bir e, db kontekstdən inherit olmuş bir şeydir. Biz db kontekstdən yox bundan eləyirik. Məsələn, Identity db kontekstin özünə baxsaq, görürük ki bu bundan törəyir. Bu da əvvəl axır e, Identity role, identity user, okey, bir dənə də buna baxaq ə identity user context bir dənə də buna baxaq. Görürsünüz hərəsi neçə dəfə bir-birindən törəməli və hə görürsünüz əvvəl-axır bu gedir db context-dən törəyir. Yəni elə bil ki bir base classımız vardı, ondan bir child class törənib. Biz db context-dən yox birbaşa identity ə, db context-dən törəyürü deyə. Bax görürsünüz bunun içərisində bib setlər var, user claimlər, user tokenlər və s. Hı. artıq yəni bunu törətdiyimizdən bizim baza bu boş deyil əslində. Bu identity bir kontekstin içərisində hansı DB setlər varsa, onları yaradacaq. Bizim də default migrationımız var. Artıq hansı tablolar olmalıdı? Sabah görürsüz, onlar migration olaraq yaranıb. İndi migration-ı apply eləmək üçün nə edirdiq? Deməli, gəlirdiq burdan, startup application-ı seçirəm first web-ə. Zaten bir dənədir. Burdan deyirəm update database. Update database. Okay. Update database eləyirəm artıq mənim application settings.json faylımda yazdığım database ünvanına bu migrationlar gedir apply olunur. Okay, baxsaq bura, indi görürsüz bu okay oldu, done oldu. Gedirik bura. Burdan connect olaq öz bazamıza SQL Express-ə connect elədik. Gəlirəm bura database-ə ə first asp.net, hə, first web app budur dadır, düzdürmü? Bax indi tablollara baxsaq, artıq mənim bir neçədən tablolar yaranıb. İndi bunun üzərindən keçməyəcəyəm, amma prosto necə işləyir bununla. Artıq görsə user table'ım var, role table'ım var, rolların claimləri, userin claimləri, userin tokenləri və s. bir bir də nə, bir neçə dənə fərqli tablolar yaradır. Okay, bunu yaradandan sonra heç nə. Bunu run eləyirəm. Visual debugging deyirəm ki, biraz daha sürətli olsun. Yəni application-ı heç nə eləmədim. İlkin konfiqurasiyasında bir dənə migration-ları apply elədim. Qaldırmağa çalışıram ki, görək ə, hansı şəkildə bir şey açılır bizim qabağımızda. Okay. Artıq görürsüz bu visual görünüşlü bir applicationdır. Bizim əvvəl elədiyimiz nə idi? Biz application run eləyəndə bizə Swagger UI açılırdı. Swagger UI də bir NuGet package-də əslində bizim ə backenddə formalaştırdığımız API-ləri vizual olaraq mənə göstərir, mən onları çağıra bilərəm. Burda elədiyimsə, artıq mən arxada yazdığım kodlar bu səhifədən çağırılaraq mənə belə bir şey gəlir. Pardasında da yəni belə. Bəs indi görsəz burada loqin var. Loqin desək, daha doğrusu birinci rejsr olmalıyıq. Məsələn, qeydiyyatdan keçəy, tutaq ki, deyirik Nurlan Velizadə gmail .com burada deyək nəsə bir şifrə yığaq. Burada bir şifrə yığaq. Okay. Məsələn, register elədim. Okay, register elədim, avtomatik görürsüz məni loqin elədi içəri. E, gmail.com. Bir dənə də logout eləyim login eləyim. Məsələn, burdan da birbaşa eləyə bilərəm. nurlan.velizade@gmail. Yəni register olanda avtomatik həm də login eləyir, amma istəsə, yəni birbaşa da login funksionallığı mövcuddur. Görürsüz, burada remember me var. İndi remember me deyəcək nədir? Forgot password var, register as new user var, recent email configuration, email confirmation var və s. Artıq görməyin bir səhifəm var, bir dənə privacy səhifəm var belə vəsailər. Okay, sadə bir applicationdır, bu göstəriş məqsədli üçündür. İndi bax bizim bu gördüyümüz səhifə hansı hissələrdən ibarətdir ona baxacağıq. Bax bizim səhifənin dizayını, bax burada first day app yazmışıq, home yazmışıq. Bax burada yuxarıda görürsüz belə bir navigation bar kimi, bax görürsüz burada bir xətt kimi var da, var onun üzərində menyum var. Burada kontentin var, aşağıda da bir footer'ım var. Buna footer deyirlər də. Buna deyək ki, headerdır, footerdır, bu da body hissəsidir. Bəzi applicationlarda məsələn burada görsəz sol navigation bar var, menyu hissəsi var, sağda kontent hissəsi var, solda fərqli şeylər var və s. Buna deyirik HTML aydınlığı. Yəni biz Artıq asp.net core öyrənəndə artıq biraz keçirilə asp.net ilə kənar şeylər, standart şeylər, hansı ki bütün web applicationlar ondan istifadə edir. Bu bu hissəyə deyirik, bu dizayni qurmaq hissəsi, nə də səhifənin skeletini formalaşdırmaq hissəsinə deyirik HTML. Ə, bu bir dil deyil, bir belə deyək də səhifəni dizayn eləmək üçün bir dildir, amma proqramlaşdırma dili deyil. Okay? Ə, sonra nə var? Məsələn Bunun rəngi başqa bir şey olsun və yaxud bunun background-unda başqa bir image olsun və yaxud bunun ölçüsü bundan biraz böyük olsun, biraz kiçik olsun. Belə deyək də, skeleti formalaşdırdıqdan sonra o skeletə belə deyək bir paltar geyindirmək istəyirsinizsə, buna da deyirlər CSS. Okay, birinci HTML dedik. HTML səhifənin quruluşu idi. Nə deyirik? HTML nədir? HTML-in açılışı Hypertext Markup Language-dir. Yəni bu proqramlaşdırma dili yox, markup dilidir. Yəni belə deyək də, səhifəni dizayn eləmə dilidir. Veb sayt səhifələri yaratmaq üçün standartdır. Bütün veb səhifələr bunu istifadə eləyir. Səhifənin standart formalaşdırmaq üçün. Okay və s. və ilə axırda HTML indi nədən ibarətdir? Bax, normalda bu ən sadə veb səhifənin kodudur. Vaq, məsələn. Bizim HTML-imiz başlayır HTML-in növü ilə, yəni hansı e, versiyadır? Belə deyək də, hər bir şeyin versiyası var. Bu göstərir ki, bu HTML 5-dir, bu hissə. Sonra bizim başlanğıc və sonuşda e, buna bir XML format e, deyirik. Yəni e, XML bilmirəm danışmışdıq və ya xod danışmamışdıq. Təqlər deyirik. Bir açılma təqi var, bir bağlanma təqi. E, HTML dediyim artıq root elementimdir. Sonra mənim var head hissəm, yəni səhifəmin bir başlıq hissəsi, bir də body hissəsi. Görürsünüz, iki yerə bölünüb. Head hissədə bəzi şeyləri eləyə bilərəm və mə Bax burada görsənir ki, page title. Page title dediyim, bax bu brauzerdəki bax bu yuxarıda göstərilir. Bax introduction to HTML-dir. Bunun adı title editor və s. elədir. Title dediyim o hissədir. Məndə homepage first web app-i və s. elədir ə body də dediyimisə artıq bodydə bodyyə nə olacaqsa, nə gedəcəksə o onların belə deyək toplusudur. Okay? İndi burada HTML fərqli elementlərdən ibarətdir. P dediyimin paraqraf elementidir. Yəni bir paraqrafda nəsə yazıramsa, buna P deyirik. H1 dediyim bu bir yazı yazmaq üçün stildir. İndi gələcəyik buna. H1-dən H6-ya ki. Məsələn bu H1-i çevirib H H6 eləsək, məsələn deyirəm bu rəniləsə bu biraz balaca formaya düşəcək və s. Bu HTML-dir. Aydındır? HTML yəqin ki, qısa şəkildə aydın olmuş oldu. Burada görüm başqa ekzempllər varmı? Həm. Burada qəşəng elementlər var. Həm. Dedi ki, bu element başda başla başladığımız bax bu hissə, bu sadə bir HTML səhifəsidir. Bu ə, versiyanı göstərir. Bu əzvär bir şey deyil, sadə bilinib bu belə olanda bilirik ki, bu HTML5-dir. Iı, bütün səhifələrin root elementi HTML-dir. Sonra bizim var head hissəmiz, sonra var bizim body hissəmiz. Bunların üzərindən keçdik. Dedi ki, HTML ıı, bu şəkildədir. Bir açılış təqi var, bir də bağlanış təqi var. Bütün taglar aşağı-yuxarı açılıb bağlanır. Okay? Yəni gördünüz, H1-lə açdım, H1-lə bağladım. P-lə açdım, P-ni bağladım. Aydındır bu şəkildə. Start tag var. Elementin kontenti var, n tag var. Bir dənə bəzi elementlər var. Məsələn, br elementi var. Bu boş bir sətr buraxmaq üçündür. Yəni mən yazı yazıram, istəyirəm ki, bir sətr aşağı düşsün. Buna br deyirəm. C# da rn eliyirdi və s. belə bir şeylər yazırdı. Məsələn, o səhifəni web brauzer bu şəkildə göstərir. Aydındır. İndi bu da ümumi şəkildə vizual olaraq nə deməkdir? Görürsüz HTML olaraq başlanğıcı və sonu göstərir. Sonra head element var, səhifənin başlığı, burada title var və bizim body hissələrimiz. Yəni vizuallaraq təxmini e, yəni hansı hansı yerə uyğun gəlir, onu göstərir. Bu da HTML-in qısa şəkildə historiesidir və s. HTML dediyimiz budur. Yəqin ki, aşağı yuxarı aydın oldu. Kiminsə nəsə sualı varsa da verər. İndi gəlirik CSS-ə. Hərəsinin üzərindən belə qısa keçirəm ki, nədir? Sonra artıq biraz praktikada hərəsindən bir az praktika eləyəcəyik. İndi CSS dediyimiz nədir? Deyirik ki, HTML-lə biz səhifənin skeletini yığırıq. Bax, burada menyu barımız olsun, sağda filan şey olsun, solda filan şey olsun və s. və s. Bunun rəngi artıq desəm ki, yaşıl olsun, nə bilim, bu bundan biraz üstə olsun, bunun rəngi, arxasında filan şəkil olsun və s. artıq bu şeylər gedir CSS tərəfə. CSS də nə deyirik? Deyirik ki, veb səhifəni kiləndirmək üçün də stil vermək üçün bir üsuldur. CSS dediyimiz Cascading Style Sheet-dir, açıqlaması belədir. Ee, yəni CSS müəyyənləşdirir ki, HTML elementlər ümumiyyətlə səhifədə, nə bilim, digər yerlərdə hansı şəkildə göstə göstəriləcək. Aydındır? İndi the uh, foreign styles. Okay, bax məsələn Görürsüz, bax, style 1. Bax, eyni səhifədir. Style 1-dən style 2-yə keçirəm, ümumiyyətlə tamamilə dəyişir. Style 3-ə keçirəm, tamamilə dəyişir. Style 4-ə dəyişir. Eyni səhifədir, amma fərqli dizaynlardadır. Yəni HTML tərəfi eynidir, dəyişən sadəcə CSS-dir. Yəni görürsüz, CSS-lə nə nə, nə dərəcədə dəyişlik eləmək olar. Aydındır? Bax görürsüz, bu şəkildə. CSS daha aşağı yuxarı başa düşdüz nədir? ə indi CSS-i necə yazırıq? CSS dediyimiz artıq ə, elementlərə, class-lara indi gələcəyik. Bir ə, belə deyək, stillər veririk. Stillər vermək üçün məsələn elementdirsə, HTML-dir, body-dir, nə bilim h1-dir, elementin adını yazırıq və bu şəkildə belə deyək, curly brace açırıq, içərisində artıq bizim CSS kodlarımızı yazırıq. Okay? Bu şəkildə CSS-də qısa şəkildə belə bir şeydir. İndi bir də var JavaScript. JavaScript nədir? Dedi ki, biz səhifənin skeletini düzəltdik, sonra skeletə bir paltar geyindirdik, düzlüy qoşduq. İndi deməyə istəyirik ki, məsələn, skelet hərəkət eləsin, nə bilim, skeletin skeletə toxunanda danışsın, nə bilim, skeletə toxunanda hərəkət eləsin, nə bilim, başını divara vursun və s. elə də, yəni hərəkət eləsin. Bunun üçün də artıq istifadə edirik JavaScript. İndi JavaScript dediyimiz HTML CSS-dən biraz daha kompleksdir. Niyə kompleksdir? JavaScript ümumiyyətlə C# kimi bir proqramlaşdırma dilidir. Burdan da belə nəticəyə çıxır, gəlirik ki, biz C#u 5-6 aya, nə bilim, nə qədər vaxt öyrənmişiksə, təxminən elə o qədər də vaxt JavaScript öyrən, öyrənməliyik əslində. Prosto indi biz JavaScriptin çox dərinlərinə getməyəcəyik. Bizə lazım olan qədərini öyrənəcəyik, amma JavaScript kifayət qədər məşhur dildir. Düzdür, JavaScript əsasən veb səhifələr hazırlamaq üçündür. Amma hal-hazırda JavaScripti backend üçün də istifadə eləyə bilərsiniz, frontend üçün də, mobil üçün də, hər şey üçün. Yəni JavaScript backend-də də işləyir, front-da da işləyir, nə bilim, hər yerdə işləyir də. Yəni çox belə deyək, e, C#dan da daha tələbatlı bəlkə e, bir proqramlaşdırma dilidir. İndi JavaScriptin məqsədi nədir? JavaScriptin məqsədi odur ki, bizə bir veb e, səhifələrimizə bir dinamiklik versin. İndi JavaScript də ümumi proqramlaşdırma dili olduğundan, variable-lar var. İndi mən ümmi hərəsinin nədir səhifəsinin üzərindən keçirəm də. JavaScript-in variable-ları, dəyişənləri bax nələr ola bilər? Numbers, strings. Biz numbers in içərisinə daha detallı keçmişdik. Int, double, nə bilin, float burada standart double-dır. Daha doğrusu numbers-dır. String var, stringlər bilirik nədir. Ob'yektlər var, array-lər var, functions-lar var. Okay, variable dediyimiz bu şəkildədir. Görürsüz, artıq dəyişənin konkret tipini yazmıram, nə bilim int, nə bilim nəsə. Var x = 5 deyəndə JavaScript başa düşür ki, bu number-dur. Okay. İndi məsələn JavaScript kodunu necə run eləyə bilərik? Bax, istənilən bir səhifəyə gedək. İstənilən bir səhifənin üzərinə klik edib inspect eləyəndə bizə belə deyək də, brauzerin developer konsol açılır. Bax burada konsola gəlsək, bax burdan hətta nəsə error verir. Bax bu səhifə elə bir ki, hər bir brauzerin içərisində JavaScript bir e, belə deyimdə, JavaScript bir proqramlaşdırma dilidir. Biz nəyini edirik? Proqramlaşdırma dilində nəsə yazırıq. Sonra həmin dilin kompayləri götürür, onu çevirir maşın dilinə, sonra run eləyir. C#da dedik ki, biz C# kodunu yazırıq, e, sonra o dil deyəndə o assembly şəklinə düşür. Sonra belə deyək ki, common language runtime içərisində git compiler qalxır onu, run eləyəndə maşın koduna çevirir, run eləyir. İndi JavaScript-də necədir? JavaScript proqramlaşdırma dilidir. Biz onu yazırıq. Hər bir brauzerin içərisində hansı ki JavaScript-i dəstəkləyir, bir JavaScript-in engine-i var. Ə, o engine götürür JavaScript kodunu belə deyək, compile eləyir, run eləyir də, belə icra eləyir. Aydındır? İndi ə okay. Məsələn, dedik ki, hər hansı bir səhifənin, dedik ki, səhifəyə gəlsək, bu inspect eləyib, konsol səhifəsinə keçsək, artıq bu hissə JavaScript kodunu başa düşə bilən hissədir. Bax, məsələn, bu şəkildə eləsəm, daha dərsu bax konsol.log deyək, z deyək. Okay, bax görürsüz Z-nin dəyəri 11-dir. Bax 5 5 6 üstə gəldim. Dəyəri də elə də 11. Yəni bu səhifə JavaScript kodlarını icra eləyə bilən bir səhifədir. Yəni JavaScript görürsüz kodu birbaşa olaraq brauzerdə yazıramıran olur. Okay, məsələn console. write line yazırdıq Hello World JavaScript-də necə eləyəcəyik? console.log deyirik. Görürsüz birbaşa burada IntelliSense də işləyir console.log dəyəri məsələn dedik hello world. Okay, bu məni ekrana bunu çapa verir. JavaScript də belə bir şeydir. Proqramlaşdırma deyil də, onu indi səhifəni veb səhifələrin içərisində hansı şəkildə istifadə edəcəksə ona gələcəyəm. Dedi JavaScriptin numberlardır. Məsələn, nöqtəli ədəd versək, kəsr ədəd versək, bu başa düşür ki, kəsrli ədəddir ə bunları özü başa düşür. JavaScript stringlər dediyim, bildiyim C#da tək dırnaqla ancaq şey verə bilirdik. Çar ədədləri də, yəni simvolları sətir bildirmək üçün 2 dənə ə, dırnaq istifadə eləyirdi. JavaScriptdə fərqi yoxdur. Single quote-da eləyə bilərik, double quote-da eləyə bilərik. Okay. JavaScriptin indi obyektləri nədir? Obyekt dediyimiz biz JSON keçmişdik də. JSON nədir? Başqa yox, JSON-a bir JavaScript obyekt eləndiyəndə, yəni elə JSON obyekt kimi başa düşə bilərsiz. Görürsüz, type Fiat, model filan şey, color white. Bu bir JSON-dur, bax həm də bir JavaScript obyektidir. Aydındır? İndi JavaScript array dediyimizdə eyni şəkildə JSON-da arrayi necə göstərirdiksə, o tipdə ıı, o tipdə bir şey olur JavaScriptdə array. İndi bunun elementləri də artıq stringdir. JavaScript-in C#dan belədir. Əsas fərqi odur ki, JavaScript dinamik dildir. Dəyişənlərin tiplərini bəzən runtime-da müəyyənləşdirir. Bəzən dəyişənin tipi C#-da dəyişə bilməz də, yəni int ə, stringə çevrilə bilməz, amma JavaScript-də asanlıqla çevrilə bilər. Məsələn, a = 5 dedik, sonra a = nə bilim Nurlan dedik. Bu işləyir, yəni. Yəni a = 5 dedik, başa düşdük ki, a e, number'dır, number tipindədir. Amma gətirib stringi təzədən mənimsədə biliram a-yı. Yəni JavaScript biraz belə dinamik dildir. Onun da öz üstün və mənfi cəhətləri var. Okay, indi üstün cəhətlərindən necə faydalanmaq olar, mənfi zəhətlərini necə aradan qaldırmaq olar, onu inşallah yəqin ki, o mövzulara gəlib çata bilsək, onlar haqqında danışarıq. İndi bu şəkildə array'lər var idi, dedik, obyektlər var idi dəyişənlər var idi. Bir də var functions. Functions bildiyimiz C# funksiyalar kimi bir şeydir. Nə isə alır, bizə də cavab qaytarır. Məsələn, JavaScript bir dənə function deyir, function keyword-u ilə, funksiyanın adı, parametrlər. Görsən, parametr yazılıq heç bir tip yazmamışıq. P1, P2. Returndə P1 vurulsun P2. Aydınlı? Məsələn, bunu run eləsək, nə bilim, eee neçə qoyub burada. Məsələn 4-ü 3-ə vuranda, deyim ki, 6-nı 3-ə vuranda, ran eləyim, burada göstərəcək 13. Okay? İndi artıq bu ə, indi bu isə gələcəm əslə CSS veb səhifəyə necə əlavə olunur, HTML necə əlavə olunur, daha doğrusu HTML artıq elə səhifədədir. JavaScript necə əlavə olunur? İndi əslində bu da ona bir misaldır, amma onun üzərinə gələcəyik. Bu da funksiyadır. İndi JavaScript ilə nələr eləyə bilərik veb səhifədə? JavaScript HTML kontenti dəyişə bilər. Yəni səhifədə nə bilim yazı yazmışam belə, götürüb bunu dəyişə bilər başqa bir şeyə. Bu HTML ə, kontentdir, HTML atributlar var gələcəyi, onları dəyişə bilər. CSS-ləri dəyişə bilər. HTML element görünərsə bunu hide eləyə bilər, gizlədə bilər. Gizlədirsə göstərə bilər və s. arada indi burada yazılanları deyirəm. Yəni JavaScript ilə ağlımıza gələn aşağı yuxarı hər şeyi eləyə bilərik. Okay. Ə, məsələn JavaScript-də şeyi dəyişmək, HTML kontenti dəyişmək. Bax, burada yazılıb click me, klik eliyəndə bu hissə dəyişəcək. Bax, click me elirəm, görürsüz burada dəyişdi. Koduna da gedib baxıram ki, görürsüz bir button var. İndi bu bir HTML elementdir. 10 klikində, artıq 10 klik nə deməkdir? Buttonun üzərinə nəsə baslanda, necə ki biz bunu Windows Forms Application çərçivəsində buttonun üzərinə 2 dəfə klik vururduq, bizim üçün kod yaradır da. Bu da elə bir ki, Həmin tipdir. Deyirik ki, on click event-ində nə ilə? Artıq bu bir JavaScript kodudur. Deyirik ki, dokumentin, document dediyimiz bu JavaScript HTML səhifəni belə başa düşə bilərik də. Ona DOM deyilir. Document Object Model. Ə, o DOM-un get element by ID ilə ID-sinə görə elementi götürsün və inner HTML-ini mənim sətsin nəyəsə. İndi burada ə, ID nədir, inner HTML nədir onlara danışacağıq. Yəni bu şəkildə elementi ə e, kontentini dəyişə bilər. Atribut e, value-larını dəyişə bilər. Məsələn, e, bax JavaScript kodudur. Turn on the light deyirik, işıq yanır. Turn off the light deyirik, işıq sönür. İndi bu necə baş verir? Başında bəsittir. 2 dənə şəkil var burda. Biri bu sönülü şəkildir, biri yanlı şəkildir. Yandır deyəndə deyirəm ki, yanlı şəkli götür sorsa əlavə elə, söndür deyəndə deyirəm ki, sorsa sönlə şəkilə əlavə eləm. Məsələn gedib koduna baxsaq, görürsüz bu turn on the light eləyəndə deyir ki, image-in source-u bu şəkil olsun. O birsə olanda deyir ki, image-in source-u bu şəkil olsun. Aydındır və JavaScript də bunu idarə eləyir. Biz elə bir effekt yaranır ki, şəkil işıq yanır, sönür. Əslində işıq yanıb sönmür də, şəkil dəyişir deyə elə bir effekt yaranır. Aydındır? Ə Sonra JavaScript, HTML, CSS-lərin CSS-ləri dəyişə bilər. İndi CSS qısa şəkildə deyim, məsələn, ə, yazının ölçüsü, pikseli özü bir dənə CSS-dir. Məsələn, bunu dəyişə bilər. Gördünüz, bu böyüdü. JavaScript change və s. bax, məsələn, bunu eləsək 100 piksel qran eləsək, click ilə deyirsiniz, bu böyüdü oldu filan şey. Yəni JavaScript-lə bunu dəyişə bilərik. Sonra burada nə nümunələr var. Elementi e, cizdədə və göstərə bilər. Bax məsələn, buna vuranda görürsüz style.dot display-i eləyəc inan. Klikməyirəm, element yoxa çıxdı. Okay. Məsələn, e, tam çox dərində girməyə lazım olsa, yəni göstərədə bilərik. Necə ki, display-ini e, geri qaytarırdıq hayd elədir o şəkildə göstərədə bilərik və s. İndi burada da artıq bu ümmi səhifələr idi, gerisi də artıq detallarına düşür. İndi gəlirik bura. Deməli ki biz işləyəcəyik bir müddətlik Visual Studio Code-la. Yəni biz SP.NET Core-dan bir müddətlik çıxacağıq. Çıxacağıq deyəndə əslində burdan bir iki şeyə baxıb sonra çıxsaq daha yaxşı olar. Bax bizdə burada dediyimiz kimi bax Bizim ilk açılan səhifəmiz ilk açılan səhifəmiz home page-dir. Bax, home page indi home page nə deməkdir? Bu bizim deməli indeks səhifəmizdir. Yəni biz heç bir şey yazılmayan da bax gəlirəm bura, burada privacy-ni vururam, görürsüz /privacy-yə gedir. Amma heç bir şey yazılmayıbsa, bu default olaraq indeks səhifəsinə gedir. Yəni bura indeksdə yazsam eyni nəticə verəcək. Bax, indeksdə yazsam O mənim eyni şeyi verir. Bura yazmasam da o susmaya görə deyək default dəyər olaraq gedir e, index.html-i götürür. Gəlim indi ilk səhifəm index.html-dir. Gəlirəm bura. Görürəm ki, burada nə yazılıb. E, viewdata.title var, homepage var. Burada nələrsə yazılıb. Bu qədər. Yəni bu qədər bir şey yazılıb səhifəmin içərisində. Ancaq mənə görsüz nə qədər şey göstərilir də, başqa bir şeylər. İndi bunun səbəbi nədir? Bu o deməkdir ki, biz danışdıq ki, səhifənin bir ümumi hissələri var. Bax, bax biz homepage-nə, privacy-yə keçəndə sadəcə bu orta tərəfdəki kontent dəyişir, düzdürmü? Yuxarı tərəf və aşağı tərəf dəyişilməyəcək olaraq qalır. Ona görə buna deyirik layout, yəni layout deyirik. Yəni bizim dəyişən hissələrimiz sadəcə bodidir deyə. Bu yuxarı və aşağı hissəni necənsə ortaq saxlayırıq redirect dəyişən kontent ancaq olsun ortada. Aydındır? Eee, bunun üçün də nə edirik? Deməli, burada bizim bir layout faylımız var. Hansı ki, görürsüz, bax biz burada index.html-də demişik ki, viewdata.title-ım olsun home page. Layoutun title-ında artıq bu mənimsətdiyim title tre first web app görsənir. Və gəlir məsələn home page-də görürəm ki, bax bu birisində privacy policy tre first web app-dir. Home page-ə gəlsəm, home page tre web app-dir. Aydındır? Artıq layout faylım belə deyək, bütün ortaq hissələri özü müəyyənləşdirir. Render body, hardakı render body var, artıq orada spesifik səhifənin öz kodu gəlir grid içərisinə. Yəni mənim kodum aşağı yuxarı bu indexin içərisində yazdığım kod, bu hissə gəlib layoutun içərisinə oturur belə. Yəni bu şəkildə işləmiş o. Lapistisiz bunu belə eləsəm, inşallah error verməsə, ə error verməsə. Baxım görüm. Hə. Dədədədə has been. Okay, bu to ignore de. The... Nəsə çox detallına getmirəm. Bunu əlavə də nəəsə eləmək lazımdır ki, belə işləsincə detallına getmirəm. Yəni elə bir ki, o səhifənin kodu gəlib bura import olunur və hansı səhifəyə keçirəmsə, o səhifənin kodu gəlib bura girmiş olur. Aydındır? Yəni bu bildiyimiz bir HTML-dir. İndi bunların içərisində CSS-lər də var. Bax, burada HTML kodlarımdır. Sonra 3W rootu biz yadımıza haqqında danışmışdıq ki, bu bizim statik kontentləri server elədiyimiz. Yəni statik kontent deyəndə əsasən elə şəkillərimizi, CSS-lərimizi, JavaScript fayllarımızı verdiyimiz hissədir. Bax, burada görürsüz müxtəlif folderlər var. CSS folder var. Bizim ə, saytımızın CSS-ləri olan yer. Bax görürsüz Yəni bizim CSS kodlarımız var burada. JavaScript kodlarımız var. Təbii heç nə yoxdur, içi boşdur, amma faylımız var belə. Və bizim xassa library-lər istifadə etməyisə, bu belə deyək də template üçün onlar var burada. Okay? Belə. Yəni səhifəmizdə görürsüz, yəni HTML, CSS, JavaScript hamısı istifadə olunub. İndi ə, bunu hələlik bağlayırıq. Başa düşürük ki, biz ə sp.net core razor pages ilə və yaxud mvc ilə işləmək üçün bizim ilkin olaraq veb səhifə necə hazırlanır, o biliklərnə ehtiyacım var. Onun çündə javascript skeleti qurmaq, css skeletə forma vermək, javascriptdə skeleti hərəkətə gətirmək kimi başa düşüb bu 3 dənə şeyə ehtiyacımız var. İndi bunları çox dərin öyrənməyəcəyik, çünki biz bir front-end kursu keçmirik, biz bir back-end yönümlü full-stack kursu keçirik. Ona görə ə UI tərəfə backend-dən daha az önəm verərək keçəcəyəm üzərindən, amma çalışacağam ki, vacib olan şeyləri deyim. İndi Visual Studio Code necə ki bizim Visual Studiyamız var, eyni şəkildə bizim Visual Studio Code-umuz var. Kimdə yoxdursa, yaxşı olar ki, danlad eləsin onu. Bu bir editordur, text editordur, amma kifayət qədər, belə deyək, defacto şeylərdən biridir də ə development toollarından biridir. Bunun içərisində C# kodu da yaza bilərsiniz, Python kodu da yaza bilərsiniz, JavaScript kodu da, CSS-də və s. yəni sadəcə extension-lar var, uyğun extension-ları yüklüyüb istifadə eləmək olur. Bu da Microsoftun bir productudur. Bunu install eləyəcəksiniz. Install eləyəndən sonra açırıq bunu. Mən artıq yeni bir fayl yaradıram. Daha doğrusu, ə, gələk bura. Deməli, bizim solutionumuz harda idi? Deyirəm, girirəm. Burada e, source-un içərisində, repo-sun içərisində proqramminqin C# -sharp. burada da gedirik 40 dərsini. İndi bura bir dənə folder açıram. Adına qoyuram e developmentə yadına. Okay, bax bu folderi açıram Visual Studio Code-da. Visual Studio səhifəsini install eləyəndə deyir ki, bu context menyuya əlavə eləsin. Ə, sonra bu context menyu ilə onu açmaq olur. Ə, open with Code deyir, elə bil ki bu folderin içərisi, içəyini bizə açıl. İndi boş olduğundan heç nə görsənməyəcək. Ə, amma lazım olsa, ya, bu birinci açdığıma bağlayıram. Və yoxdur ki, hazır folderi burdan file open folder deyərək də de açıla bilərsiz. İndi bizə birinci nə lazımdır? Dedi ki, birinci bizə HTML faylı lazımdır. İndi adına qoyuram, new file deyirəm. Daha doğrusu, gəlirəm burdan file new file deyirəm. Bax mənə bu yaradıb deyir ki, select the language, yəni hansı dildə yazmaq istəyirsən. Select the language eləyirəm, burdan seçirəm HTML. Okay. İndi bunu save eləyirəm sev eləyəndə təbii ki mən artıq istəyirəm ki buna ad verim. Ad da deyirəm index.html faylı. Okay. Bu oldu mənim HTML faylım. İndi HTML faylın dedik ki versiyaları var. İndiki istifadə olunan versiya HTML 5-dir. Burada bu Visual Studio-nun kodunun çox qəşəng extension hissələri var. Extensionlara girsəz burada aşağı-yuxarı hər şey var. Bax məsələn HTML ə, Bax, məsələn HTML 5 deyəsən, yoxsa mən yüklədiyim hansıdır? Bax. Hə, bax, mən məsən HTML snippets deyə bir paket yükləmişəm. Bu aşağı yuxarı bütün eş, görsüz, yəni bütün HTML5 təqlərini tanıyır, rəngli eləyir, nə bilim, nələrsə eləyir və s. də. Bax, yəni misal göstərir ki, head yazırsız, avtomatik tamamlayır. Yəni bu extension bu işi görür. Aydınlı, yəni bizə vaxt qazandırır da, hər şeyi sıfırdan yazmırıq. Bax görürsüz, body yazır, avtomatik e, nələrsə olur və s. və ilə. E, i̇ndi biz burada bax HTML yazdıq. Bax məsələn burada bir belə seçsəm, enter vurdum, gördünüz belə yaratdı. İndi bir də var ki, HTML5. Bax bunu vurdum, mənə aşağı yuxarı full səhifəni e, yaratdı. HTML-in versiyası HTML head tərəfim, body tərəfim və html-in belə deyə başlanğıcı və son tağı. Buna deyək ki first web app. Okay, məsələn bunu save elədik. İndi artıq mənim index.html faylim var. Bunun olduğu yeri açıram, bayaqki olduğu yeri. Görürsüz, burada artıq mənim bir index.html faylim yarandı. HTML faylı elə bir fayldır ki, onu birbaşa brauzerlər aça bilir. Onun üzərinə 2 dəfə kliklədik. Artıq mənim brauzerim açır. Görürsüz boş bir şey açır. Amma mən title-ı set eləmişəm deyə, burada mənim first label-im görsənir. Aylındır. İndi artıq HTML yazmaq üçün e, belə deyək ki, bizə lazımdır HTML təqlər. Necə ki bu body bildirir ki, mən gövdəyəm. HTML bildirir ki, mən sənədin başlanğıcı və sonuyam. Head bildirir ki, mən sənədin baş hissəsiyəm. Title bildirir ki, mən səhifənin title-layan. Eyni şəkildə bu body-lərdən nələr düzəldə bilərsə, ona deyirik HTML təqlər. Aydındır? İndi gəlirik bura. HTML editors. Okay, buna yox, basic. Eee, bunlardan danışdıq, headinglər. Okay, indi h1-dən h6-ya qədər olan şeylərə heading deyirlər. Yəni səhifənin hedləmə hissəsi. Bunlar sadəcə eee sadəcə belə deyək, ölçüsünə görə fərqlənən, bunu da getdik belə 6. Ölçüs bu, məsələn bunun üstünlüyü nədir? Mən H4-ü dəyişirəm, görürsüz ikinci taq özü dəyişir. H5 eləyirəm, ikinci taq özü dəyişir. H6 eləyirəm, özü dəyişir. Bunu bir formatlayıram. OK, məsələn OK, bunlar qaldı. 4 5 6. Məsələn bir məqalə yazırsınız, nəmin başlıqlar qoyursunuz məsərin. Müxtəlif ölçülərdə belə başlıq üçün default h deməyin belə təqdləri var. Aydındır? Buna deyirik headinglər. Məsələn, indi bayaq səhifəmi açmışdım da, düzdürmü? Bunu refresh eləsəm, avtomatik olaraq mənim headinglərim gəlmiş olur bura. Aydındır? Yəni daha compileə falan heç nə ehtiyac yoxdur. Save elədiyisə, bu avtomatik onun nəticəsini görə bilərik. Sonra var paraqraf. Paraqraf dediyim, yəni Necəki bir paraqraf atıb yazı yazmırıq. O şəkildə elə bir şey başa düşə bilərsiz. İndi qısa şəkildə üzərindən keçəcəm nələr var. Məsələn, paraqraf qoyduq. Gəldik səhifəni refresh elədik. Görürsüz belə bir adi bildiyimiz yazı yazır. Sonra HTML links. Deyirik ki, səhfəyə bir link qoyaq, kimsə onu klikləyə bilsin. Aydındır? Dəyindir ki bu səhifəni dizayn şeyidir də, yəni xüsusi bir şey deyil. Öyrənmək lazımdır ki, ə hansı necə işləyir. Okay. Bura da branding olaraq .com məsələn deyirəm, qoyduq. Bu da deyirik ki, nə bilim, mywebsite deyək. Okay, okay. Ad veririk linkə. Linkin başlanğıcı var, sonu var. Bu dedik ki, bu HTML tagin başlanğıcı, sonu. Artıq buna atributlar deyirik. Məsələn, a təqinin ə href atributu var ki, bu hara yönləndəcəy onu bildirir səhifə olaraq. Məsələn bunu save elədim. Artıq mən səhifəni refresh eləsəm görürəm ki, bu artıq bir link kimidir. Və mən bunun üzərinə klik eləsəm ha. Hə, bu şəkildə yox, bu olacaq. Bu şəkildə tam yəqin ki. Dada. Deməli alibro. Refresh elədik. Okay, my website deyirik, bu avtomatik yönləndirir hara yönlənməlidirsə ora. Aydındır? Tag var, sonra tag dediyimiz ıı, linklər var, sonra HTML images. Məsələn, ıı, bax gələk bura. Bu kodu kopyalayıram, gətirirəm, qoyuram, deyirəm ki, səhifəmə bir şəkil əlavə eləyim. İndi Gəlin bir dənə Google-dan bir şəkil götürək. Google. Nə bilim. Nə yazaq bura? Nature. Tutaq ki, tutaq ki, məsələn bu şəkli götürürük, set eləmək istəyirik, applicationımızda göstərmək istəyirik. Aydındır? Eee, save image as deyirəm. Ponohara sevirəm web developmentin içərinə. Okay. Ə buna da nə deyək? image. image.jpg deyək. Okay. Indim. Gəlirəm burda, bax artıq görsəsəz, mənim image.jpg-im bu folder açmışam bax. Ona görə gəldi düşdü onun içərisinə. İndi bax Visual Studio Code avtomatik olaraq mənə onu göstərir. Bax image.jpg faylını göstərir. Seçirəm source-unu bunu. Alt nə deməkdir? Bunlar hamsa atributdur da. Source, yəni imecin source-u haradır? Alt nədir? Yəni birdən şəkil göstər göstərilməsə, yəni bəzən saytlarda olur ya şəkil açılmır, amma şəkilin ə, açılmayanda o yerində bir yazı yazılır. Nəsə deyək ki, nature foto açılmasa, indi burada da deyir ki, artıq uzunluğu e, şey, eni uzunluğu nə qədər olsun? Deyək ki, 200-ün 200, 200 olsun. Bunu save elədim. Gəlirik bura. E, hara gəlirik? Bura gəlirik. Okay, bu artıq 200-ün 200, 200 ölçüdə mənə bunu göstərir. İstəsəm daha böyəlmək, nə bilim, eləyək 50 500-ün 500-ə ölçüdə mənə göstərdisəm bu mənə o boyda şəkli göstərmiş olacaq. Haidən görürsüz aşağı yuxarı bir səhifə vidinə düşürdə. İndi sadəcə biz öyrənirik elementlərlə. İndi bax hələ ki səhifə qurmuşuq. Artıq bu şəkil getsin, bu qıraqda olsun, nə bilim hidinqlər bu alt-alta düşməsin, yan-yanaşı düzülsün və s. və elə ilə xır bu şeylərə, nəmin vebsayt şəklinin birbaşa alt tərəfində bu orta hissəyə düşdün və s. və s. Bunlar artıq CSS olacaq aydındır. Ona görə qısa şəkildə biraz üstündən keçəcəyik. Belə, aşağı yuxarı HTML-in belə basic şeyləri bunlar idi. Sonra artıq bizə başlayır elementlərdən. Dedi ki, artıq HTML bir təqlərdən və yaxud elementlərdən ibarətdir. Elementlər dediyim başlanğıc təqlə başlayır və təq qapanır. Bunları h1, p, br var. BR dediyimiz nədir? Bir dənə səhifə buraxır. Məsələn, indi bizim səhifə belədir ə gəlsək məsələn bu ikisinin arasında belə buraxsaq elə bil ki 2 dənə boş sətir əlavə etmiş olacağıq. Okay. Gördünüz artıq burada 2 dənə boş sətir yaranmış oldu. 1, bu da 2. Okay, bunlar sətir buraxmaq üçündür. Sonra elə HTML elementlər var ki, onlar içərisində başqa HTML elementləri saxlayırlar. Elələri var ki, saxlaya bilmirlər. Ə məsələn onlara da blok elementlər və inline elementlər deyirik də belə deyək. Məsələn bu elementlər HTML görsəniz HTML-in içərisində başqa elementlər var, body-nin içərisində başqa elementlər var və h1 və p təqləri var. Ə, i̇ndi ümumiyyətlə ondan danışacağıq ki, hansı elementlər içərisində başqa şeyləri saxlaya bilər, hansı elementlər saxlaya bilməz. Ə, belə Burda da yazır ki, yəni heç vaxt N təqiyi yaddan çıxartmamalıyıq. Əslində yaddan çıxartsaq belə bəzən düzgün göstərir, amma ola bilər ki, ə, istəmədiyimiz nəticələr səbəb ola bilər. Ona, ona görə deyəsəm Visual Studio Code-la işləyəndə tutaq ki, bu, bu hissəni yadımdan çıxartsam, yəni bu yenə eyni qaydada işləmiş olacaq. Bax, gəlirəm bura. Səhifəni yeniləyirəm. Aşağı yuxarı eyni qaydada işləyir ona qoşmaq olar ki, belə olanda Visual Studio Code error versin və yaxud mənə necəsə bildirsin. Nəsə, bəzi ə, məsələ müasir frameworklərindən yazanda adi bir şey yaddan çıxartsaq belə o error verməyə başlayır. Yəni ümumiyyətlə qızıl qayda olaraq hər şey yadda saxlamaq lazımdır ki, en təqi yaddan çıxartmamalıyıq. Yəni HTML də yer case sensitive deyil. Yəni böyük P hərfi də yazsan, balaca da yazsan, bu ikisi də paraqraf anlamına gəlir. Okay, HTML dediyimiz ə, bəsit mənada budur. Səhifəmizə əlavə elədik. İndi ə, gəlirik CSS hissəyə, CSS hissəyə. CSS-in introduction-la daha dərinsə girdik. İndi bir də var, CSS-in ümumiyyətlə sintaksisi necədir? Dedi ki, bax bizim H1-imiz var. H1 elementi yazmışdı. Bax burada bizim birincisi H1-dir. Heading 1. İndi buna nəsə stil vermək istəyirik. Deyirik ki, bunun fontu başqa cür olsun, rəngi başqa cür olsun və s. Bunu eləmək üçün mənim nəyə ehtiyacım var? Mənim var CSS ehtiyacım. Artıq CSS faylını mən bir neçə cür yaza bilərəm. İndi ona gələcək də ən bəsit halda bu head head, head tərəfdə, head hissəmdə ıı, bir dənə tag elementim var, yenə həştəməli element style adında. Okay, style qoydum. Bu daxilində sessiz kodlarımı yaza bilərəm. Aydındır? Deyirəm ki, bax görürsüz belə qəşəng vizuallaşdırma eləyir. Göstərir bizə ki, nə bilim, rank hansıdır. Məsələn deyirəm ki, mənim p p elementimin color red olsun, text align-ı center olsun. Aydındır? İndi gəlirəm bura. Bizim p elementimiz hardaydı? Bax burada paraqraf, this is another paragraph deyə 2 dənə elementim var. Bax, gəldim buraya. Bax, bu 2 dənəsib də, düzdürmü? Bunu refresh elədim. Görürsüzmü oldu? Rəngləri çevrildi qırmızıya və gəldilər ortaya. Aydındır. Bu da HTML, yəni bu şəkildə işləyir. İndi sonra başqa görək burda nə misal var. Hə, burada nə deyir? Ümumiyyətlə bu sintaksis nəyi göstərir? Birinci yazırıq bu P-yə. P-yə deyirik selector. Yəni bu həmişə element olmaya bilər. İndi biz görəcəyik ki, HTML-də atributla elementə ID verə bilərik, class verə bilərik. ID dediyimiz unikal bir şeydir. Deyirik ki, "Əhməd" adında element. O, paraqrafda ola bilər, h də ola bilər, div də ola bilər və s. Bir də deyirik ki, nə bilim, ağac sinfinə aid olan elementlər, məsələn deyirəm də, artıq neçə dənə element o sinfə aitsə, hamısına aid olan bir şey olur. ID və classdır, onları verə bilərik və müxtəlif şəkildə kombinasiyalarla burada şeylər vermək olur. Bu hissəyə deyirik selector. E, artıq burada color var, daha doğrusu e, property-nin adı var və property-nin value-su var. Yəni CSS dediyimdə bu şəkildə bir e, sintaksisə malikdir. İndi selector deyirəm ay elementlər, onlar nələr nələr ola bilər? ə simple selectors biz hələ ki ancaq bundan danışacağıq. Görürsüz nədir? Elementin özü ola bilər, id-si ola bilər, klassı ola bilər. İndi bax məsələn, id class nə deməkdir? Bax biz istənilən elementə deyirəm h1 gəl bir dənə, 2 dənə h1 eləyim. Biri olsun h1 heading one, heading. Buna da deyim van.1. Okay? Gəlirəm CSS kodunun içərisinə. Deyirəm ki, h1-i daha doğrusu buna ayrı bir kod yazaq. Bax bu ikinci kod yazmaq istəyirəm. Sətir buraxıram. Deyirəm ki h1-in color olsun ə, orange, text align-ı da olsun ə, right. Okay, save elədim. Gəlirəm bura. Biz indi ümmi danışırıq ə ya yəni xüsusi gələcək də bəzi mövzulara. Prosto başa düşək ki, hərəsi nə iş görür, hələ ki o hissədəyik. Bax görürsüz nəyi dəyişdim mən? Mən P-ni dəyişdim əslində. Tamam da, səfəri dəyişdim. Ə, deməli P-ni elədik, orange right, H1 qaldı red center-da. Artıq görürsüz, bunlar red center-ə gəldi, bunlar da getdi sağ tərəfə. İndi mən istəyirəm ki H h11 tam başqa stayla maliç olsun. h1 üçün verəndə ham yayıl olur da, düzdürmü? Artıq bunu eləmək üçün bir variant odur ki, mən bu ə, h elementinə bir class və yaxud id verim. Mən deyirəm id, okey, bu bir atributdur. Deyirəm ki, ə, nə bilim id1. Nəsə bir id verdim. İndi demək istəyirəm ki, bu ID aid bir stylım olsun. Əh. Okay. DS ID 1. Artıq aidini bildirmək üçün bir DS qarəsi qoyuruq, #ID1. Artıq bunun koloru deyim ki, məsələn olsun. Əh. Məsələn green. İndi bax əslində Bu element həm h1-dir, həm bu style buna aiddir, həm də id1 də buna aiddir. Baxaq görər hansı görsənəcək. Okay, görünür bu. Yəni bəzən ola bilər ki, qırmızı görsənsin. Artıq CSS-in adı cascading style sheetdir də, yəni override eləyə eləyə stilləri gələ bilər. Biz istəsək, yəni ə, məsələn, deyə bilərik ki, bu style o birsindən üstünliyə malik olsun vəsairdə. Artıq görürsüz ikisini bir-birindən bu şəkildə ayırdıq. Yenə də eyni şəkildə bunlara bir class deyə bilərik. Məsələn, class dediyimiz artıq bir neçə dənə ola bilər. Class deyə, nə bilim, class1 deyə, məsələn, ikinciyə də eyni şəkildə deyə bilərəm. Buna da deyə bilərəm class1. Məsələn, bir dənə başqa da bir paraqraf qoyaq. Bunun həmin classı olmasın. Okay. İndi class 1-ə də nəsə stil vermək üçün, style vermək üçün bunu kopyalayıram. Nə edirik? Artıq burda nöqtə deyirik. Nöqtə class 1 deyirik. Bunun da içərisində yazırıq, nə bilim, blue olsun, vəsayət, center olsun. Gəldim buranı refresh eləyirəm. Okay, görürsüz, 2 dənəsi göy oldu, 1 dənəsi sarı oldu. Niyə 2 dənəsi göy oldu? Çünki class van birinciyə bunlara class vermişəm, bunlara yox. Yəni bu şəkildə eyni element olmağına baxmayaraq fərqli davranışlara sahib olmağını istəyiriksə, elementlərə ID birbaşa unik unik eləmək üçün və class verib ona uyğun CSS kodları ilə onu idarə etmək olar. Aydındır? Belə o şəkildə CSS eləyə bilərik. ID bax bu hissə ID ilə verə bilərik. E, HTML elementə ID bərabərdir string olaraq nəyə aid vermək istəyirsə onu bu şəkildə də əlavə eləyirik. E, nə bilim burada not deyir ki, ID number ilə başlaya bilməz. Sonra class buna baxdıq. E, sonra var ki, məsələn biz .center desək, bax gəlib buna desək də Bak, class 1 demişik. Bir dənə də gəlin bu class 1-i qoyuram məsələn h4 elementinə də. Buna da deyirəm ki class bərabərdir class 1-ə. Okay, save elədim. Artıq bax. Görsən ki, bu h4 elementimə də bu class aid oldu. Amma bax burada var ki, mən demək istəyirəm ki, ancaq paraqraf elementlərinin center class-ına aid olsun. Yəni belə eləsəm Bax, məsələn, p.class1 desəm, artıq o h1-ə aid olmayacaq. Aydındır? Yəni belə kifayət qədər belə ə, fərqli kombinasiyalar eləmək mümkündür. Görsüz artıq buna aid olmadı. Qısa şəkildə bura belə, sonra ə, universal selector belə ulduz verə bilər, istənilən elementə aid olur bu. Yəni səhifədə hansı element varsa hamısına Sonra grouping selector var. Hə, məsələn 3 dənə belə vermək istəyiriksə, bunu birləşdirib deyirəm h1 h2 p, yəni istənilən selektoru belə vergüllə ayırıb hamısına vermək mümkündür. Belə olsun. Sonra belə bu selektor idi. Sonra hə, CSS-i hansı şəkildə əlavə eləmək olar? İndi biz CSS kodlarımızı yazdıq bura. İndi bir yolu budur. Təbii ki, biz real bir web applicationlar yazanda CSS-imiz bundan çox daha böyük olur da, yəni səhifənin çox hissəsini tutmasın deyə biz normalda bunu ayırırıq başqa fayla. Okay. Buna da deyirik məsələn style.css faylı. Artıq gəlirik burdan bu yazdığımız kodları Kəsərik burdan, aparıb qoyuruq bu faylin içərisinə. Okay, və bunu save eləyirik. Okay. İndi bax burda deyir ki, nə deyir? Deyir ki, CSS-i biz üç cür əlavə eləyə bilərik. Inline CSS olaraq, inline CSS bayaq elədiyimiz forma idi. HTML elementin içərisinə əlavə eləyirik ə internal CSS olaraq və external CSS olaraq. İndi external CSS olanda görürsüz nə deyir? Deyir ki, bu şəkildə əlavə etməlisin. Okay, head section-na bayaq kod yazmışdım. Artıq mənə bu style hissə lazım deyil. Gəlirəm bura. Burada da nə deyirəm? Mənim faylımın adı nədir? style.css faylı. Görürsüz, amma IntelliSense kifayət qədər yaxşı işləyir, mənə göstərir ki, nə etməliyəm gedib run eləsəm yenə eyni nəticə alınacaq. Okay, heç bir şey dəyişmədi. Artıq mən external olaraq əlavə elədim. Sonra ə, CSS olaraq internal CSS, internal CSS bu bayaq baxdığımız idi. Okay, həm. External CSS, internal CSS, ə, inline CSS bayaq mən dediyim internal yox ə, internal CSS-idir, inline CSS var bir də. Inline CSS nə deməkdir? Mən birbaşa HTML elementinin özündə CSS kodları yazıram. Bax, məsələn deyirəm ki, ə, hansı olsun, H1 elementinə bax burda bir dənə yenə atribut yazıram, style atributu. Artıq bu style atributunun içərisinə mən ə, HTML kodları yaza bilərəm. Aydındır? Məsələn deyirəm ki, font size, nə bilim, ə, 100 piksel Okay, biz birbaşa burada yazdım kodu. Buna da deyilir inline CSS. Yərsən bura, burada eləsəm okay, bu böydə oldu, bu böydə. Aydındır? Üç cür. Yəni bir elementin özünə yaza bilərəm. Təbii ki, bunu yazanda mən bunu başqa yerdə istifadə eləyə bilmirəm. Də əgər ortaq bir şey yazmaq istəyirəmsə, ya burada da bu yaddan çıxıb Ortaq şey istifadə eləmək istəyirəmsə ya gərək bu inline ə, internal CSS kimi yazım ya da bu şəkildə external CSS kimi ki, məsələn bütün p-lərdə istifadə eləyə bilim. Belə yazsam ancaq bir elementə aid olmuş olur və daha də dey belə deyək, clean olmayan kod olur. Ə, belə HTML işte CSS cascading order. Okei, okay, bax burada görürsüz həm external əlavə edib həm də ki internal css olaraq nə şey yazır bu da doğrudur. İndi cascading order deyir. Bax deyir ki ə, məsələn siz bunun içərisində e, h1 üçün bir kod yazmısınız, bir də burada bir kod yazmısınız. Hansı götürəcək? Deyir ki all the styles in page will cascade into new nablim style sheet ə, highest priority. Bax inline style and highest priority-ya malikdir. Məsələn ə, bax biz qoymuşuq style-da h1-ə color red qoymuşuq. Amma gəlib h1-ə koloru black eləsəm, koloru nə bilim, daha doğrusu nə eləyək? brown eləsək, color brown eləsək artıq mənim h1-imin rəngi olacaq brown-da. Yəni bu şeyli inline css ən high priority-ya malikdir. Sonra gəlir ıı, external və internal, sonra da gəlir ayrı brauzerin default nəsə vəli yolları varsa onlar. Aydındı? Bu şəkildə də CSS-i əlavə eləyə bilərik. İndi gəldiriyik JavaScript hissəyə. JavaScript nədir? Dedi ki, JavaScript artıq bir proqramlaşdırma dilidir. Sadəcə o dili veb səhifələrdə istifadə eləyə bilərik. İndi Lap elə burdan baxaq görək necə istifadə etmək olar. JavaScript. Ə, okey, bax məsələn try out eləyirəm. Bəyəq əsində baxmışdıq. Bax görürsüz bizim body var, HTML elementlərimiz var, buttonumuz var. Ə, okey, bax birbaşa olaraq buttonun içərisində nələrsə eləyib. Bax lap elə bu kodu götürək. Gətirəy ataq bura. Bağ, məsələn, ən aşağıda bir button qoyacam. Mə button deyirəm, on click deyirəm. İndi mən bunu yazmıram. Deyirəm ki, document get element by id. Məsələn, ID-li elementim hansıdırsa, tutaq ki, h1. H1-in ID-si nə idi? ID1. Deyirəm ID 1 olan elementi gətir. .inner html-ni set elə nəyə? ə this is changed by java script. Okay. Buna da deyirəm ki run js javascript. Okay, məsələn, save elədim bunu. Gəlirik bura. Okay, ən aşağıya baxıram ki, mənim run js-də bir buttonum yaranıb bura. Onu burandan sonra ne olmalıdır? Bu headingimin kontenti Run JS eledim. gəlib baxıram ki this is changed by javascript. Düz yazmasam da esas odur ki ıı, bu iş değil. Okey. Yani javascript'i bu şekilde işe salmak olar. Şimdi buna da yine inline javascript'i de yani birbaşa olarak html seviyesinde javascript'i yazmışım. Şimdi görüm burada tutoriallarda ıı, javascript hide və s. S5 HTML DOM. Eee properties. Okay. İndi HTML dediyimiz ə, HTML ifadə etmək üçün bir ə, daha doğrusu buna DOM deyirik. Test siz qarşılaşacaq, qarşılaşacaqsınız və ya HTML DOM deyirik. Bu HTML ifadə etmək üçün bir obyekt modeldir. Bunun nəyi var? HTML elementlər obyekt kimi davranır. Propertylər HTML-in property HTML prop elementi propertyləri property kimi davranır. Metodlar var HTML elementlərinin və eventləri var. Yəni bunlar belə deyək də HTML-lə işləyəndə bizim qarşılaşdığımız şeylərdir. İndi HTML DOM 1 API-dir ki, JavaScript bunun vasitəsi ilə HTML-də dəyişikliklər eləyir və ümumi şəkildə DOM bu şəkildə də məsələn HTML elementlər, atributlar və s. belə şeylərdən ibarətdir. İndi bundan da istifadə eləyərək biz JavaScript-lə gedib nələrəsə tapıb eləyə bilərik. İndi bax ə, biz burada yazdıq ə birbaşa inline olaraq. İndi necə ki ə, CSS faylını əlavə eləyirdiyi, o şəkildə biz script bloku əlavə eləyə bilərik. Artıq script bloğunun içərinə biz əlavə eləyirik bizim ə, Java script kodlarımızı. Məsələn deyirəm. Bura yazırıq ki, document get element by id. Bax bura bir yazırıq. Bax nə yazmışdı orada? function ə, change ə, content dia content. Okay, bura da yazıram bunu. Ə bura Okay. Artıq deyirəm bir metod düzəldirəm. Bu metodu JavaScript-in içərisinə artıq çağıracam. Gəlirəm bura. Eee, deyirəm. Daha doğrusu on change yox, nə qoymuşdu adını? change content. Okay. Log pad da məsələn deyirəm. Yəni gəl elə bunu eləyək. Bax bunu bu şəkildə yenə run eləsəm, Bu mənə eyni nəticəni verməlidir. Bax, change content elirəm, bu yenə bunu dəyişdi. İndi məsələn deyirəm, bax bir funksiya düzəldirəm, deyirəm ki, ə, content. Bax burada da deyirəm ki, innerHTML bərabər olsun content-ə. Artıq belə deyək də ə, bir parametr verirəm, görsün bir AD proqramlaşdırıram da və bunun da içərisinə verirəm custom text text nə bilim for change nəsə də belə bir şey. Okay, məsələn, gəldim indi bura bunu ə, refresh eləyirəm. Bunu eləyəndə görürsüz artıq custom text for change görsəndi. Bu da JavaScript faylıdır. Yəni ya inline yazıram, ya bu şəkildə yazıram. Ə, i̇ndi Java script faylını da təbii ki, belə də qoya bilərəm. Inline də yaza bilərəm və yaxud da ki, eyni şəkildə burada gəlirəm, deyirəm ki, scripts.js faylı. Gəlirəm script.js faylına eynidirəm. Bu funksiyanı aparıb atıram bura. Bax, indi burada bilmirəm hansındadır, görək. HTML bax məsələn deyək, adding js fayl. Hə. Bu hansındadır? Script. Okay, bax məsələn bizim HTML elementi var script. Necə ki biz style-ı əlavə eləyirdik, hmm, harda əlavə eləmişik? Bax burada. Necə ki link əlavə eləyirdik, eyni şəkildə busa script bura gəlib nə edirəm? Bura atıram mənim script.js script.js faylımı artıq bunu da yığışdırıram burdan. Nəyi yığışdırıram? Hə, bunu yığışdırdım. İndi JavaScript e, CSS-i biz əsasən header-da qoyuruq. Header-da qoyanda o deməkdir ki, birinci onlar yüklənir, sonra səhifə açılır. Amma JavaScript faylını e, bəzən çox vaxtı header-da yox, aşağı tərəfdə qoyurlar. Niyə? Çünki mənim bax bu patna e, yəni bu javascript faylının yüklənməyi e, səhifənin yüklənməyindən daha doğrusu birinci səhifə yüklənməlidir. Sonra mənə javascript faylı lazımdır. Çünki səhifə yüklənəndən sonra mənə javascript faylına ehtiyacım olacaq. Bunu qabağa qoysaq, javascript faylının həcmi böyük olduqca səhifənin yüklənməyi artırır. Ona görə də əsasən aşağı tərəfdə qoyurlar. İndi bir də daha da baxaq görək hər şey qaydasında işləyirsə. Okay, yenə də əvvəlki qaydada işləyir. İndi nəyə baxırıq? Bir dənə bir şeyə də baxaq. Deməli, bax burada inspect eləyirəm. Gəlirik network tabına. Network tabında artıq bu səhifədə hansı ıı, HTTP requestlər gedirsə onları görmək olar. Bax məsələn, refresh elədim. Refresh eləyirəm old deyirəm. Bax görürsüz mənim bütün fayllarım gəlir. Bax. Biz HTTP request keçmişdik də, düzdürmü? Bax mənim index.html faylım bir 200 request-lə gəlib gəlir. Sonra mənim style.css faylım adi fayl kimi gedir HTTP request-lə gəlir. Bax burada response-a baxsaq, header-lara baxsaq, bunlar hamısı HTTP request-dir. Sonra image.jpg faylım, məhz ki burada şəklim var, o gəlir. Sonra da script.js faylım. Aydındır? Yəni bunlar hamısı bir http request ilə formalaşır. Script faylında ona görə qoyuruq ki, bu böyük fayl olsa bu http requesti gözləməsin. Bax biri 1 kilobaytdır, baytdır, nə bilim, şəkil 274 kilobaytdır və s. yəni hansını hara qoymalıyıq? Belə deyək onu də onu müəyyənləşdiririk. Script fayllarda əsasən axıra qoyulur. Belə bu şəkildə qısa yəqin ki, veb səhifələr hansı formada ə yaradılır bir təsəvvürünüz oldu. Yəni indi bu belə bir veb sayt olmur təbii ki. Biz indi öyrənmək üçün fərqli şeylər elədik. İndi gələn dəfədən biraz daha strukturlu. Biz belə deyək də, sıfırdan veb səhifəni necə belə deyək də, full funksional veb səhifələr düzəldir. O hissələrə girməyəcəyik. Biz bir müddət HTML-də başqa hansı elementlər var, necə işləyir, CSS necə işləyir, JavaScript-lə nələr eləyə biləcəyi ona baxacağıq. Sonra hazır kitabxanalar var, ə, hansı ki daha qəşəng səhifələr yaratmaq üçün və daha deyək də az kod yazmaqla biraz onları istifadə eləyəcəyik, amma kimin belə deyək marağı olsa, əlavə də araşdırıb, yəni sıfırdan özü yaradacaq səviyyədə öyrənə bilər. Amma dediyimiz kimi biz full-stack proqramlaşdırmaya keçirik, amma back-end ağırlıqlı. Buna ə, strong full-stack developer, yəni strong back-end də belə deyək, daha doğrusu heavy back-end Yəni back-end ağırlıqlı. Ona görə də yəni çox detallara ilişib qalmayacağıq da belə. Əsas hissələrini keçəcəyik. Belə mənim deyəcəklərim məncə bu qədər.